sənə bağlayan eşki məhəbbətimdir. Yollarında saxlayan sənin sədaqətindir. Ömrün yolu daş desen, istemirem gül çiçek. Ömrün yolu daş desen, her belaya dözecek, dözecek senin mehmetindir. Her belaya dözecek, dözecek senin. Belki, belki.
belki, belki, belki de. Belki, belki de. Belki, belki, belki de. Belki, belki de. Belki, belki, belki de. Belki, ay belki de. Aferin, səni mənə bağlayan eşqin, məhəbbətin, sədaqətindir söylədi. Azərbaycan televiziyasının solisti, gözəl ifaçımız Nicat Cəfərzadə. Axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Azərbaycan televiziyası bu həftə 68, Mədəniyyət kanalı isə 13 yaşını qeyd etdi. Və bu münasibətlə əlbəttə ki, bizi sevən, bizim sevilən tamaşaçılarımızı, dinləyicilərimizi təbrik edirik və bugünkü verilişimizi də elə bu mövzuya həsr etmişik. Və Nicat, xoş gəlmişsiniz, xoş gördük sizi. Təşəkkür edirəm gözəl ifaya görə. Mən sizə təşəkkür edirəm dəvətə görə bu gözəl verilişdə olmaq. Sizin kimi peşəkarların əhatəsində olmaq doğrudan da çox qürur vericidir. Bir daha minnətdaram ki, bugün məni dəvət etmişsiniz verilişinizə. Təşəkkür edirik. Çox sağ olun, Nicat. Və digər ifalarınız da bir qədər sonra olacaq. Bəli, eşqdən, məhəbbətdən, sədaqətdən danışdı. Amma onu, mənim bugünkü müsahibimi, hansı cazibə, hansı sevgi, hansı eşq, hansı duyğu gətirdi televiziyaya, bugün biz bu barədə danışacaq. Mənim müsahibim. Respublikamızın əməkdar artisti, efirdən milyonların gördüyü, sevdiyi, mənim özümün də öyrəndiyim Gülşən xanım Əkbərovadan. Xoş gördük sizi Gülşən xanım. Xoş gününüz olsun. Xoş gəldiniz. Təşəkkür edirəm, çox sağ olun dəvət üçün. Təbrik edirik əlamətdar hadisə münasibəti ilə sizi və Nicat oxudu ki, məni sənə bağlayan eşqin, məhəbbətindir. Və hər əzaba dözəcək sədaqətindir. Siz televiziya, jurnalistika fakültəsində təhsil alırdınız və bir jurnalist Gülşən Əkbərovanı bu uzun illərdir televiziya, radio bağlayan bu nə idi? Eşq idi, məhəbbət idi, cazibə idi. Nə idi bu? Nə gətirdi sizi və uzun illər burada nə saxladı sizi? Sözsüz ki, televiziyanın ofusunu. Ofsunu. Televiziyanın ofsunu. Mən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində oxuyurdum, birinci kursdaydım. Elə birinci kursdan bizi təcrübəyə gətirdilər televiziyaya. Mən gənclər şöbəsinə düşdüm, Nahid Hacızadə baş redaktorudur. Mənə tapşırıq verdi ki, ki, öz yaşlılarından bir müsahibə hazırla. Dörd nəfər həm istehsalata çalışan gənc tapdım, belə deyək, təhsil alan, ali məktəblərdə oxuyan tələbələrdən dəvət elədim verilişə və o vaxt efir canlı idi. Video yazı yox idi, 73-cü ildən sonra başlayıb video yazı. 70-ci ili də ondur. Və canlı efirə çıxdım, mən müsahibəmi hazırladım və səhəri gün deyilənə görə bəyənmişdilər. Yəni, o zaman bizdə proqram baş direktoru Elşad Quliyev idi və o qalxdı yuxarı, mən təcrübəyə gəlirdik də hər gün biz tələbə dostlarımızdan ora televiziyaya. Yaxınlaşdı, mənə dedi, olarsa bir dəqiqə, bəs biz sizə axşam baxdıq, çıxışınıza bəyəndik, sizin çox fotogenik üzünüz var, sizin tələfüzünüzü də bəyəndik. Biz istəyirik sizi diktor kimi işə götürək. Birinci kursda oxuyurdum. Mən o dəqiqə qətiyyətlə dedim, yox, çünki mənim diktor olmaq həvəsim və arzum yoxudur. Mən elə uşaqlıqdan istəyirdim ki, jurnalist olum və mətbuatda işləmək istəyirdim, amma bizim birinci təcrübəmiz televiziyaya düşmüşdü. Sonra Nahid Hacızadə dedi, yaxşı, gəlmə, istəmirsən gəlmə, heç olmasa gəl bizimlə əməkdaşlıq elə, arada müsahibələr al, sürətlər hazırla və belə yavaş-yavaş 5 il müddətində, yəni tələbəlik dövrü 5 ilidir olaq, əyanı təhsil 5 ilidir. Mən televiziyaya sıx bağlandım, ayrı verilişlər başladım, ayrıca verilişlər hazırladım, proqramlar hazırladım və sonra televiziyaya gələndə artıq 5 ildən sonra təyinat verildi televiziyaya. Dedilər ki, jurnalist yeri yoxdur, ştatda boş yeri yoxdur. Gəl biz səni diktor kimi işə götürək, artıq sənin efir təcrübən var. Demək, bu sizin həyat, həyatınız taliyinizmiş. Elə, qismətdə varmış bu. Bax belə, bir müddət mən diktor kimi də işlədim, arada jurnalist kimi də işləyirdim, mən musiqi verilişlərində işləmişəm, ədəbiyyat incəsənət redaksiyasında işləmişəm, gənclər şöbəsində işləmişəm, xəbərlərdə uzun müddət müxbir olmuşam. Mən aləmimdə televiziyada işləyən adam bütün mətbəxə bələd olmalıdır. Yaxşı, diktor, aparıcı, müxbir. Yəni, üç ayrı sahədir. Baxırsan ki, üçü də sözə tabi, yəni sözlə işləyən, söz adamıdır. Amma
Hər ən öz təyinatı var, iş prinsipi var. Baxın, bu üç sahədən daha çox sizə hansı cəlb elədi? Hamısı mənim üçün doğmadı. Hamısı bir-birini tamamladı. Mən sizə deyim ki, və hər biri mənə sənətimdə gərək oldu. Əvvəl mən diktor olmaq istəmirdim, düzü. Mənə çox bəsit gəlirdi o sahə. Amma işlədikcə gördüm ki, çox çətin bir sahəymiş diktor olmaq. Onların dünya görüşü. Bunlar hamısı nəzərə alınırdı. Eləcə də nitq mədəniyyəti mütləq, sonra xarici görünüş, o zaman hündür boylu, məsələn, qızları götürürlər hündür boylu ki, sabah məsələn, səhnə verilişi olanda səhnədə hündürə. Məsələn, və milli sifət nəzərə alınırdı ki, yəni Azərbaycanlı sifəti olsun. İndi maşallah dünya dəyişib, zövqlər dəyişib, indi məsələn, efirlərdə rəngarəng simalar görürük, belə deyim. O zamanın tələbləri ayrı idi, daha ciddi idi mən deyərdim efirə. Və aparıcılara xüsusi nəzarət var idi. Kiçik bir səhv Gülşən xanım nə ilə nəticələnə bilər? Diktorlar əlbəttə ki, yəni bu gün telemekanda üzr istəyirəm dönə-dönə sizdən. Bu gün telemekanda kifayət qədər tələffüzdə, hansısa sözün vurğusunda, cümlə vurğusunda, intonasiyada kifayət qədər düzdür, iş varsa orada qüsur olmalıdır. Amma kifayət qədər də qüsurlar var. Amma sizin dövrünüzdə necə idi? Bax o, çünki diktorlarda biz orta məktəbdə oxuyanda, elə ali məktəbdə də mən jurnalistikanı bitirmişəm Bakı Dövlət Universitetinin. Orada bizim müəllimlərimiz həmişə məsləhət gördülər ki, Azərbaycan radiosuna, televiziyasına qulaq asın. Əgər vurğunu, cümlə vurğusunu, sözün tələffüzünü bilmirsinizsə, oradan öyrənin. Bizim efirdə səhv eləməyə ixtiyarımız yoxdur. Yəni biz o qədər işə məsuliyyətlə yanaşırdıq, işimizdən elə yapışmışdıq ki, yəni qüsur olmasın. Və bizim üçün böyük məktəb radioydu. Və hər gün biz efirə gəlməmişdən qabaq, açığın deyim, bütün bizim, yəni mənim həmkarlarım, diktorlar, biz evdə hazırlaşıb gəlirdik. Artikulyasiya, rahat oxumaq üçün. Əgər xəbərlər proqramındaysa, məsələn, elə vaxt olurdu ki, 30 qranqa, 40 qranqa səhifə materialı gətirib qoyurdular. Bizim canlı efirdə gedir, hələ raportişka gəlməyib. Biz otururduq iki səslə, kişi və qadın səsi, gözləyirdik ki, indi verilişi gətirəcəklər. Qaça-qaça gəlir, musiqisi gedir xəbərlərin, başlıq gedir. Qaça-qaça gətirirlər, yarısını mənim qabağıma qoyurlar, tekstini yarısını onun qabağına. Bilmirdi kimə birinci səhifə düşüb və bilmirdi onun içində nə var. Siz təsəvvürə, məsuliyyətə bir bax. Və biz üzü gülər, tamaşaçıya məsələn, üzümüzü tutub, axşamınız xeyir, hörmətli tamaşaçılar, belə bir şey, xoş gördük sizi. Və başlayırdı oxumağa. Kimə birinci səhifə düşüb, mənim yanımdakı əgər ikinci səhifə oxumağa heç olmasa bir balaca nəzərdən keçirməyə onun imkanı olurdu. Bax belə, canlı efir. Nəsəl deyim, səhv olanda, bax siz mənə dediniz, o materiallar 6 adamın əlindən çıxırdı. İndi vay bizim halımıza ki, orada bir dənə səhv ola, ya siyasi səhv, ya nəsə cümlədə bir şey ola və biz orada olduğu kimi onu oxuyaq. Cəzanı bizə verirdilər. Ki, sən onu görməliydin. Siz təsəvvür eləyin. Bəli, cəzanı biz alırdıq. Və ona görə biz efirdən qabaq çox həddən artıq. Əvvəl mən sizə deyim, biz radioda qulaq asırdıq efirə gələnə qədər. Radionu açırdıq, qulaq asırdıq, evdəki hansı xəbərlər gedir. Televiziyada da biz həmin xəbərlər. Artıq tanış olurduq. Gələn, necə deyim, və evdə də hazırlaşırdıq. Bu barədə çox geniş danışmaq olar, çox danışmaq olar. Gülşən xanım, biz söhbətimizə qayıdacaq, amma gözəl bir ifadədən sonra. Soğuşur gəncliyin baharı Saçına dən düşür ağarı Nə yaxşı məhəbbət qocalmaz Keçsə də qarlı qış günü yaz Sevəcəyəm səni mən Sevəcəyəm yenidən Saçında ax dillərin gülü Qar çiləmiş gülləri Sevəcəyəm səni mən Sevəcəyəm yenidən Saçında ax dillərin gülü Qar çiləmiş gülləri Dən düşən saçına baxıram Sanki ilk görüşə çıxıram Məhəbbət, məhəbbət qocalmaz Keçsə də qarlı qış günü yaz
Seveceğim seni ben, seveceğim yeniden. Saçında ardellerin gülü, kar çilenmiş güllerin. Seveceğim seni ben, seveceğim yeniden. Saçında çilenmiş günlerim. Çok, çok sağ olun, teşekkür ederim. İstirem mahnının müelliflerini de kaydedeyim. Bu güzel mahnını iller önce bizim değerli sənətkarımız Oktay Ağayev ifa edib. Ben bir defa eşittim bu mahnını ve karara geldim ki bunun ifa edeyim. Müellifleri Adil Bəbirov bestekarıdır ve Əliyağa Kürçaylı da sözlerini yazıb. Çok güzel bir mahnıdır. Çok güzel mahnıdır ve ümumiyyətlə teşekkür ederim ki böyle güzel ifaları, retro mahnıları sizin kimi gənclər axtarırlar, arayırlar, tapırlar və öz repertuarlarına daxil edirlər. Arada o aranjumanlarda, yeni aranjumanlarda onlara şübhəsiz ki o xüsusi bir gözəlliyi, özəlliyi verir, amma bu da şübhəsiz ki peşəkar səviyyədə olandır. Gülşən xanım, baxın sevəcəyəm səni mən söylədi. Nə qoymayıb sizi televiziyaya? Yox, mən artıq yoruldum deməyə. Çünkü televizyada işləmək, yorulmamışam. Həqiqətən də çətindir. Yorulmamışam. Çox çətindir. Buradan ayrılmaq çox çətindir. Niyə? Mən 17 yaşından buradayam. Bu mənim yeganə iş yerimdir. Mən işimi dəyişməmişəm heç vaxt. Yeganə iş yerimdir. Bax səbəb nədir? Nədir? Bax bu televizyanın cazibəsi. Mən dedim ki, mən ofsunladı və mən gəldim. Hələ də bu ofsunun içindəsiz. Ofsunun içindəyəm bəs nə? Mən elə gəl ki, bu ofsun sonradan tam potensialımı qoymamışam mən elə gəl. Elə tam potensialımı açmamışam mən elə gəl. Hələ qalıb. Aa, ne güzel. Aha. Buyurun danışın. Ben size kulağı asmak istedim. Ben size bir misal çekeceğim. O vaxt bizim sədrimiz Elşad Quliyev bir defa bütün diktorları yığdı. Bir balaca iclas geçirdi. Yani hem təriflədi, hem tənqid elədi. İş barədə tam yaradıcılıq söhbətləri elədi. Və sonra belə bir misal çekdi ki, bax, tutaq ki, bir məclisə bizi dəvət eləyiblər. Mən də getmişəm. Özüm də tutuqatı Davud Əhmədov da gedib mənimlə. İkimiz də girik məclisə. Davudu görən ki, hamı yürəcək onun üstünə. Gələcək ona tanış olacaq. Öpüşəcək, görüşəcək, hal-əhval tutacaq. Mənə yaxınlaşan olmayacaq. Niyə? Çünki onu hamı tanıyır. Bəli. Siz hər gün efirdə onların evi, ailəsini qoyun. Amma mən buranın sədriyəm. Mənəm rəhbər. Məni tanıyan yoxdur. Bu deməkdir ki, siz özünüzü cəmiyyətdə layiqli aparmalısınız. Siz nümunəsiz. Siz Azərbaycan televiziyasını təmsil edirsiniz və daim onun nüfuzunu qorumalısınız. Yəni, bax, belə ibrətlərdir. Mən, məsələn, bugün üzümü tutup onu indiki aparıcılara da deyirəm. Televiziyanın simaları da, televiziyanın təmsil edirlər. Yəni, onların sadəcə olaraq efirə çıxın, məni görsünlər, yox. Onların davranışı, onların geyimi, onların nitq mədəniyyəti, onların daxili mədəniyyəti. Onlar bununla tamaşaçını cəlb eləməlidirlər. Və öz nüfuzlarını sona qədər qorumalıdırlar. Bəli. Əsas nüfuzun qorunmasıdır. Sən ola bilər efirə çıxasan. Bir gün, iki gün, üç gün o şöhrət sənə gəlsin. Çoxsa da şöhrət naminə gəlir efirə.
Amma bir ildə, bir ildən sonra sən unudulasın. O nüfuzu qoruyub saxlaya bilməyəsin. Çünki televiziyada inkişaf lazımdır, artmaq lazımdır. Yəni dayandığın yerində durub dayana bilməzsən. Öz üzərində işləməlisən. Və tamaşaçı, mən sizə bir şey deyim, efir çox qəribədir, sadəliyi sevir. Tamaşaçının da gözü tərəzidir. Hər şeyi görür. Yaxşını da pisi də ayırır. Efirdə nə qədər sadə olsan, bir o qədər sən qəbul olunarsan. Söhbət vizuallıqdan gedir, yoxsa sadə, yoxsa vizuallığı da deyirəm. Düzdür ki, geyinmək lazımdır. Aha. Amma qaydasında, zövqünə, gözəl. Yəni, həddən artıq çox bərbəzək lazım deyil. Yəni, aparıcı ancaq özünün nitqi ilə, aparıcı da elə müxbir də sözü ilə. Daxilən zəngin olmalıdır. Bəli, bərbəzəyə qaçmalı deyil aparıcı. Onun dünya görüşü orada görünməlidir. Dünya tamaşaçı onu hiss eləyəndə ona inanır, onu qəbul eləyir. Tamaşaçı üçün daim maraqlı olmalısın bəli, sən. Bəli, düzdür, elə doğrudur. Televizoru yandıranda söz deyəsən. Bu aparıcı görüm, bu dəfə ağıllı, maraqlı, nə deyəcək, intellektual nə deyəcək. Bəli. Amma bugün aparıcının əksəriyyəti şübhəsiz ki, bu bugün bayramdır, mən istəmirəm çox tənqid eləyim. Əlbəttə, yaxşı, buna yaxşı aparıcılar var. Bu sözləri siz deməlisiniz, Gülşən xanım. Televiziyanın uğuru ilk növbədə aparıcıdan asılıdır. Aparıcı gözəldirsə, aparıcı savadlıdırsa, onun apardığı verilişləri tamaşaçı böyük zövqlə dinləyəcək və o kanal sevimli kanala çevriləcək. Məsələn, mən özüm də tamaşaçıyam həm də, baxıram, seyr eləyirəm. Bütün kanalları deməli, imkan daxilində izləyirəm. Mən bilmirəm, hamısını onlar çəkmək adını, ya yox. Buyurun, buyurun. Məsələn, bizim televiziyada, məsələn, mən xəbərlərə də baxıram, indi xəbərlərdəki tələbələrlə də məşğul oluram. Məsələn, Mümtaz Xəlilzadə. O oğlan oxuyanda, o sanki heç suflörü görmür. Sanki özü şərh eləyir. Yəni, o suflör qabağında da ustalıqla oxumaq özü bir məharət tələb eləyir. Mən sizə bir şey deyim. O qədər rahat, o qədər sakit. Onun dediyini, mən onu o dəqiqə mənimsəyirəm və sakitliyini ona qulaq asıram, zövq alıram. Qarşısındakı müsahibə elə suallar verirdi, elə müdaxilələr eləyirdi. Mən heyran qaldım, mən çox xoşuma gəldi. Sonra bizdə Ətayə xanım var. Əlimdar qızı, analitik veriliş aparır. Tofiq Abbasov. Sakit, təmkinini aparır. Ümumiyyətlə, mən sakit danışığı çox sevirəm. Efirdə qışqırmasınlar. Sakit oturub qulaq asıram. Mövzunu öyrənirlər, mövzunu bilirlər. Başqa televiziyalar. Nailə Babayeva sizdə səhər çağını aparır. Nailə bizimlə diktor işləyib. Amma indi o bir jurnalist kimi çıxır, sərbəst verilişlər aparır. Dili çox zəngindir, söz ehtiyatı var. Mənə ləzzət edir, açığın deyim sizə. Həmişə deyirlər ki, səhnə teatrda tamaşaçıdan yüksəkdə ona görə qurulur ki, səhnə öz arxasınca aparsın izləyiciləri, teatr sevərləri. Eləcə də biz bunu kamera haqqında, televiziya haqqında deyə bilərik. Gülşən xanım, daha bir ifamız olacaq. Biz sadəlikdən danışdıq. Azərbaycan televiziyasının simalarından danışdıq. Azərbaycan televiziyasının çox gözəl bir solisti var. Muğam televiziya müsabiqəsindən tamaşaçılar onu görüblər, bəyəniblər, seviblər. Biz bizim mahnılarımızın, xalq mahnılarımızın 60-cı illər. Çox sağ olasın. Bu mahnı deyəsən çox uzaqlara apardı. Sizi Gülşən xanım. Həmin o mavi işıqlar, həmin o müəllif verişləri. Zaman həmin, necə deyirlər, zaman həmin zamanda sevgiləri təzədir. Bəli, dünya ki, nə dünyadır, sevgiləri təzədir. Nə düşdü yadınıza Gülşən xanım? İnsanlarda sevgi hissi çox azalıb. Bax, belə mahnılar, retro mahnılar bizi keçmişə qaytarır. Belə mahnılar insanı daxilən təmizləyir, insanları yaxşı əməllərə səsləyir. Təəssüflər olsun ki, belə mahnılar çox azdır. Və nə yaxşı ki, bizim bu gənclər bu mahnıları yaşadırlar. Bəli, keçmiş günlərə qaytardı, bəs necə? Biz keçmiş də sevmişik, günlərdə... sevilmişik, biz də cavan olmuşuq. Aha, aha, artıq maraqlıdır. Ən maraqlı hissəsinə gəlib çatırıq. Nəsə. Gülşən xanım, televiziya özü romantikadır əslində. Elədir. Xatirələr çoxdur. Mən deyim də, televiziya mənim taliyyəmi, belə deyim də, mənim taliyyə yazımdır. Televiziya mənim həyatımın mənasıdır. Mən özümü burada tapmışam. Və bu televiziya mənə çox şeyi verdi. Mənə operativlik, dəqiqlik öyrətdi. Dünya görüşümü genişləndirdi. Zövqümü formalaşdırdı. Gözəl insanlarla görüşdüyüm. Bir gün bizdə televiziya günü yenə qeyd olunurdu. Bax, görün, söz vaxtına çəkir. Aha. Tədbir idi böyük və bütün diktorları yığdılar və hərəmizə bir müsahib verdilər ki, yəni böyük mavi işıqdır, belə deyək. Hərəniz birinə müsahibə aparacaqsınız. Köhnə veteranları dəvət eləmişdilər. Mənə düşdü bizim televiziyanın ilk operatoru Pircan Cəbiyev. Allah onu rəhmət eləsin. Onunla müsahibə. Və mən maraqlandım
Mənim Züleyxa Hacıyevanın yaradıcılığına çox böyük həvəsim var idi və uşaqlıqda həmişə radioda onun səsini eşidirdim və maraqlandım ki, Züleyxa xanım da gələcək. Dedilər ki, hə, o da dəvət olunub. Sordum, kim o ilə müsahibəni aparacaq? Dedilər, yox, hamı olmayacaq müsahibədə, yəni hamı çoxdur. Dəvət olunan qonaq çoxdur, onunla müsahibə olmayacaq. O ancaq qonaq qismində, yəni əyləşəcək. Özlüyümdə fikirləşdim, dedim, mütləq bu qadınla müsahibə aparmaq lazımdır. Amma mən diktiram, mənə hərəyə bir nəfər düşüb. Mən gəldim o senaryo müəlliflərinin yanına və xahiş elədim ki, əgər icazə versəz, yəni mənim blokum bitəndən sonra, yəni mənim müsahibəm bitəndən sonra o dəqiqə kəsməyin. Bu yazı idi, video yazı idi artıq, canlı efir deyildi. Bəs bir müsahibə də var, mən sizə demirəm. O müsahibəni də çəkin, əgər bəyənməsəz. Onda onu pozarsınız, verməsiniz onu efirə. Dedilər, kimdir dedim, efirdə görəcəksiniz. Yəni, qonaqların arasında da o adam. Züleyxa xanım da heç nə bilmir. Bir balaca da gül aldım, gül dəstəsi aldım, qoydum onu bir balaca belə qara kuloka qoydum. Qoydum yanıma, heç kəs bilmirdi. Efir başladı, Pircan müəllimlə mən müsahibəni apardım, bitirdim və ona müraciətlə ki, bəs belə şaqraq səsi ilə, hələ məktəb illərindən məni səsi ilə heyran eləyən, bəlkə də mənim radio televiziyaya bağlanmağımın səbəbkarlarından biri də bu xanımdır. Və yaxınlaşdım, yaxınlaşdığında gördüm, belə çaşdı, duruxdu. Çünki artıq görürdü ki, kimlər orada müsahibə verəcək. Buna yaxınlaşan yox idi. Özü də çox gözlənilməz oldu. Oturduq, o müsahibəni təqdim elədim. Çoxu bilmirdi ki, o idman ustasıdır. Əməkdar idman ustası idi. O 14 dəfə çempion olmuşdu, Azərbaycan çempionu olmuşdu. Bunu heç kəs, ona cəzdiktir kimi tanıyırdılar. Öz haqqında məlumat verdi. Və orada bir parça o şiir söylədi, bir bənd, Mikail Müşfiqin yenə o bağlı idi. Onu da mən dedim ki, siz o vaxt radioda Ramiz Mustafayevna iki səsinlə klassik irsimizdən oxuyurdunuz gecə saat 12-də. Böyle dedim, bir bənd, təsəvvür edin ki, ekspron gedir, birdən gedir, onu elə gözəl söylədi. Və təsəvvür edin ki, həmin bu gələn bütün veteranlar hamısı təqaüddədir, işləmirlər. Bizim o vaxtki sədrimiz onun çıxışını gördü, Allah, ilahi, səsə bax, səs həmin səsdir. Yaşı 70-ə ötmüşdü. Bilmirəm, amma yaşı 70-ə ötmüşdü. Onu təzədən televiziyaya dəvət elədilər. Gəldi bir müddət işlədi, gənclərlə işləyirdi, efirə də deyəsən, oxuyurdu, səhv eləmirəmsə. Bax belə, bu yaxında Züleyxa xanımın 100 yaşı tamam oldu. Efirdən onu salamlayıram. Gözəl bir material hazırlamışdı. Onu buradan salamlayıram, öpürəm. Onun bayramını təbrik eləyirəm. Allah ömrünü uzun eləsin, ona can sağlığı arzulayıram. Yəni, bax, orada o missiyamı yerinə yetirdim. O, içimdəki çıxdı, mənə düz başa düşün. Mən sevindim efirdə. Yəni, bax, o qadağa var idi. Yəni, hər öz yerini bilirdi efirdə. Babı var. Yəni, mən bu işlə məşğulam, çıxa bilmərəm. Amma onlar sağ olsunlar ki, saxladılar. Gülşah xanım, söhbətimiz çox maraqlı gedir. Amma bu məqamda zabitə deyir ki, bir gözəl mahnının yeri var. Var? Var, olsun. Buyurun, zabitə. Her neyi
geri. O ansız günlerini menna. Teşekkür edirik gözəl ifaya görə. Daha bir mahnımız olacaq verişimizin sonunda. Gülşən xanım, qayıdırıq söhbətimizə. Yenə xəbərlərdəyəm, belə deyək. Müslüm Maqamayev Moskvada işləyir, Bakıdan gedib, Moskvada işləyir və özünü orada Estrada Simfonik Orkestri yaradıb. Onun Bakıya ilk gəlişidir Estrada Simfonik Orkestri ilə Respublika Sarayda təzə yaranıb, 76-cı ildir. Mənə tapşırıq verildi ki, bəs konsertdə orada Müslüm Maqamayev gəlib, sən gedib çəkməlisən və müsahibə almalısın. Biz gəldik Bakı otelinə, Bakı mehmanxanasına, orada qalırdı gündüz. Gəldik, bizim gözəl operatorumuz var, Allah rəhmət eləsin ona, Nadir Zeynalov, çox gözəl operatordur. Onunla birlikdə gəldik, onun otağını oradan da müsahibəni aldıq və hərəmizə bir dənə belə açıqca deyirlərdi. Atkritka üstündə dayanıb belə gitara ilə hərəmizə ona hədiyə verdi, qalıb o məndə. Və mənə dedi, mütləq konsertə gəlin, mən orada bir mahnı ifa eləyəcəyim. Azərbaycan dilində, axıra qədər oturun. Biz də materiala aparıb verməliyik də, çatdırmalıyıq. Mütləq o mahnını çəkin. İlk dəfə oxunacaq o mahnı Azərbaycan dilində. Biz gəldik, nəysə, çox sağ olunca bizə şərait yaratdılar. Axıra qədər oturduq. Hansı mahnı idi o? Azərbaycan mahnısı, Nəbi Xəzrinin sözlərinə. İlk ifası idi onun. Siz təsəvvür eləmirsiniz, zalda o qədər adam var idi, o necə alqışlarına qarşılandı. Oturmağa yer yox idi, dəhşət idi. Və o materialı biz gətirdik, o ilk dəfə bizim xəbərlərdə səsləndi. Nə gözəl, xatirələr çoxdur, həddən artıq. Və mən onu deyərdim ki, xəbərlərdə işləyən nüxbələrə mən hərdən qıbdə eləyirəm. Amma orada iki il işləyirsən, o iki ildə sən nələr görmürsən, universallaşırsan, səni bütün sahələrə göndərirlər. İqtisadiyyata da, sənayiyə də, tutaq tədbirlərə də gedirsən, mədəniyyətə də çəkirsən. Heç olmasa səndə bir təsəvvür yaranır bütün sahələr haqqında. Xəbərlərdə işləyən nüxbələrin hamısı sonra istənilən redaksiyada tam fəaliyyətini davam etdirə bilər, uğurla. Ən azından siyasi savad olur. Orada bir növbazad, orada təməl qoyulur. Gülşən xanım danışır, mən fikir verirəm, onun gözlərində o qədər parıltı vardır. Baxın, həmin o hadisələrdən danışanda, televiziyadan bağlı xatirələrdən danışanda, televiziyadan danışanda gözlərində o qədər parıltı, o qədər işıq var ki, Gülşən xanım, bu işıq heç vaxt sönməsin. Canım mənim, çox sağ olun, təşəkkür edirəm. Çox təşəkkür verişimizin artıq sonuna gəlib çatırıq. Sizinlə o qədər danışılası mövzumuz var ki. Bizim bugünkü müsahibəmiz, onu da deyim, ekspromt getdi. Hazırlıqsız, bəlkə də başqa sualları var idi, amma mən müdaxilə elədim, biraz dəyişdim. Yolunu, əlavələrimi elədim. Yaradıcılıq budur. Belə əziz tamaşaçılar, biz sizə verilişimizin artıq sonuna gəlib çatdıq.